Quba rayonunda təsərrüfat sahiblərini fasiləsiz suvarma suyu ilə təmin etmək məqsədilə Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyindəki Quba suvarma sistemləri idarəsi tərəfindən torpaq kanallar Lil və Kölkosdan təmizlənir, eləcə də hidrotexniki qurğular cari təmir edilir. Rayonun Aşağı Xuc və Çatəpə kəndlərini suvarma suyu ilə təmin edən Aşağı Xuc kanalının həmçinin Vladimirovka, Mirzə Məhəmməd kənd və Əlibəxşar kəndlərini suvarma suyu ilə təmin edən Əlibəxşar kanalının ümumilikdə 2,8 km hissəsi beton özlüyə alınmış, üzərindəki texniki qurğular əsaslı təmir olunan və istismara yararlı vəziyyətə gətirilmişdir. Görülmüş mövcud tədbirlər nəticəsində rayonun 946 hektar suvarılan torpaq sahəsinin suvarma suyuna olan tələbatı xeyli dərəcədə yaxşılaşdırılmışdır. 437,4 min kub metr həcmində lildən təmizləmə tədbirləri həyata keçirilmişdir. Mövsüm ərzində hər hansı çətinliyin yaranmaması üçün idarə tərəfindən sahil bərkitmə işləri də aparılır. Bu da öz növbəsində suvarma suyundan səmərəli şəkildə istifadə etməyə imkan verir. Həmçinin sel və daşqından mühafizə məqsədi ilə də müvafiq tədbirlər görülür. 2023-cü ilin istismar tədbirləri planına uyğun olaraq rayon ərzindəki çaylarda ümumilikdə 823,6 min kub metr həcmində məcra təmizləmə tədbirləri həyata keçirilmişdir. Hazırda gördüyümüz kimi Ağçayın sağ və sol sahili boyu məcra təmizləmə tədbirlərinin görülməsi davam etdirilir. Bununla yanaşı rayonda əkin sahələrinin, yaşayış məntəqələrinin, infrastruktur obyektlərinin sel və daşqınlardan mühafizəsi üçün 2023-cü il ərzində rayonun Aşağı Xuc kəndi ərazisində 2500 kub metr həcmində daş beton bəndiklər istismara verilmişdir. Həmçinin əsaslı investisiya qoyuluşu hesabına rayonun Qonaqkənd qəsəbəsi ərazisində Bəlbəlçayın sağ və sol sahili boyu ümumilikdə 3885 metr uzunluğunda daş beton bəndiklər istismara verilmişdir. İnvestisiya qoyuluşu hesabına görüləcək işlərin davamı olaraq rayonun Qəşəş kəndində Qudyalçayın sağ sahilində 300 metr uzunluğunda dəmir beton bəndikli istifadəyə verilmiş. Sol sahili boyu daha 300 metr uzunluğundakı bəndi tikinti işləri və 2 ədəd borucu fiksatorların tikinti işləri hal-hazırda davam etdirilir. Görülən tədbirlər nəticəsində fermerlər rahat şəkildə sahələrini suvara bilirlər. Bu da öz növbəsində məhsul bolluğuna zəmin yaradır. Biz meyvəçiliklə məşğul oluruq. Bağlarımız da ki, indi qarışıq bağlardır. Gilas, nektarin, şaftalı, alma bağları. Su olmadı, deməli məhsullarlıqdakı olmamaq. Olmamalıdır. Yox dərəcəsində olur. Suvarmadan da istifadə bizdə hal-hazırda vəziyyət yaxşıdır. Arxlar təmizlənir, beton üzlüklü kanallar təmizlənir. Vaxt-vaxtında suyumuzu verirlər. İndi görürsən ki, təzə sistemə keçiblər, hamısı damcı üsulundan istifadə olunur. Quyular qazılıb, quyular hamısı klyonkalanıb. Yəni ki, suyun itkisi olmasın, sudan səmərəli istifadə eləməkdən ötürü. Bu dəqiqə gedib yerində də çəksəniz, quyularımız da hamısı sudan doludur. Yaza biz hazırıq. Qeyd edək ki, Quba rayonunda 26.033 hektar suvarılan torpaq sahəsi mövcuddur. Sahələrin suvarma suyuna olan tələbatı rayon ərazisindən keçən dağ çaylarından, eləcə də 60 ədəd subarteziyan quyusundan qaldırılan su hesabına ödənilir. Suvarma suyunun su mənbələrindən götürülərək təsərrüfatlara çatdırılmasında 557 kilometr uzunluğunda suvarma şəbəkəsindən də istifadə olunur.